Xalq artisti Alim Qasımovun kürəkəni həbs olunub. Kanal 13 reportaj istinadan xəbər verir ki, Alim Qasımovun qızı Fərqanə Qasımovanın həyat yoldaşı Elnur Mövlanov oğurluqda təqsirləndirilir. Belə ki, Elnur Mövlanov Alim Qasımovun evindən qızıl zinət əşyaları və pul oğurlamaqda təqsirli bilinir. Zərər çəkmiş qismində tanınan şəxslər xalq artistinin həyat yoldaşı Tamilla Aslanova və qohumu Rəşadət Fərzəliyevdir. Cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Telman Hüseynovun sədrliyi ilə baxılır. Bugün məhkəmənin baxış iclası keçirilib. Zərər çəkmiş qismində tanınan şəxslər məhkəməyə gəlmədiyi üçün proses təxirə salınıb. Növbəti iclas sentyabrın 30-una təyin olunub. Qeyd edək ki, Elnur Mövlanov Cinayət Məcəlləsinin 178.3.2 külli miqdarda ziyan vurmaqla törədilən dələduzluq və 180.2.4 insanların həyatı və sağlamlığı üçün təhlükəli olmayan zor tətbiq etməklə törədilən soyğunçuluq maddələri ilə ittiham olunur.